Hər bir kəs salamlayıram. Bugün sizlere çok möhtəşəm videonu çəkirəm. Bildirirəm ki bunu sona kimi izləməlisiniz. Bu videoda sıfırdan CV hazırlayacaq. Keçək saytımıza. Google'a daxil olaraq Europass CV yazırıq. Yazdıqdan sonra ilk karşımıza çıxan sayta europe.eu saytına daxil olacaq. Create your Europass CV hissəsinə daxil oluruq. Sayt açıldıqdan sonra biraz aşağı düşürük. Və göy yazının yazılan Europass CV hissəsinə daxil oluruq. Europass CV hissəsinə daxil oluruq. Sayt açıldıqda bizim qarşımıza bir neçə seçenek çıxacaq. Məsəl üçün Start from your profile, Select from my library, Import Europass CV vs. Əgər sizin əvvəlcədən CV'niz varsa, onun üzərində dəyişiklik eləmək istəyirsinizsə, Import Europass CV hissəsinə daxil olacaqsınız. Yox, əgər sıfırdan CV hazırlayacaqsınızsa, Create New CV hissəsinə daxil olacaqsınız. Biz də elə Create New CV hissəsinə daxil oluruq. Burada bir hissələri doldurmalısınız. Burada bəzi hissələri doldurmuşam. About me hissəsində özünüz haqqında qısa olaraq məlumat verəcəksiniz. Əsas olaraq sizi tanıda bilsin bu hissə. Bir neçə cümlə ilə bura daxil edək. I'm hardworking and ambition. İstədiyiniz bir cümləni bura daxil edə bilərsiniz. Əsas olaraq özünüzü burada təqdim edə bilərsiniz. Başqa bir cümlə də daxil edək. To be frank, important. Məsəl üçün, I'm hardworking and ambitious individual with a great passion. My characteristic is to be frank. That is important issue at job. Burada öz doğum ilinizi yazacaqsınız. Cinsinizi seçirsiniz. Milliyyətinizi seçirsiniz. E-mailinizi daxil edirsiniz, telefon nömrənizi daxil edirsiniz. Həmsinin sosial media istədiyiniz Facebook, Twitter'ı buradan seçə bilərsiniz. Və yaxud LinkedIn'i seçək. Əvvələ qeyd etdiyim kimi bitly.com saytına daxil olaraq linki burada qısaldırıq. Əvvəl bu sayt haqqında video çəkmişəm. Linki gərək özü olduğu kimi daxil edək, qısaltmayaq. Həmçinin digər web saytınız varsa bura daxil edə bilərsiniz və s. Yaşayış yerinizi seçirsiniz. Burada ev, iş və s. digərini seçə bilərsiniz. Posta kodu, şəhər və s. ölkəni burada seçirsiniz. Bu hissəni save edirik. Əgər şəkliniz varsa, bura şəklinizi əlavə edirsiniz. Şəkil əlavə edək. Burada Add New Section hissəsini seçirik. Burada iş təcrübəniz varsa, iş təcrübənizi, təhsilinizi və s. digər hissələri seçə bilərsiniz. Birinci olaraq Language Skill hissəsini seçək, dil bacarıqların. Öz ana dilinizi buradan ilk olaraq seçirsiniz. Başqa dili seçək. Listening hissəsini necə deyir, reading necədir, hansı səviyyədədir, burada seçirsiniz. Hamısını bir-bir.
Add another language hissəsindən başqa dil əlavə edə bilərsiniz. Spanish, İspan dilini seçək. Another language hissəsindən başqa dil yenə seçirik. Yəni səviyyələrinizi özünüz buradan seçə bilərsiniz. B2 səviyyəsində, C1 səviyyəsində, C2 səviyyəsində və s. Yəni, istədiyiniz bir dilləri buradan asanlıqla seçə bilərsiniz. Əgər başqa əlavə edəcəyiniz dil yoxdursa, buradan Save hissəsinə daxil oluruq. Yenə Add New Section hissəsinə daxil oluruq. Education hissəsinə gəlirik. Təhsilinizi burada seçirsiniz. Nə üzrə təhsil almışsınız, onu seçirsiniz. Təhsil aldığınız universiteti burada seçə bilərsiniz. Harada yerləşir, burada seçə bilərsiniz. Postkodu, şəhəri, ölkəni. Bir-bir yerə seçək buradan ölkəni. Təhsil aldığınız ili buradan seçirsiniz. Sentyabrın 15-i 2016-cı il. Həmçinin bitirdiyiniz ili burada seçirsiniz. Save edərək yaddaşa vururuq. Yenə Add New Section hissəsindən başqa bir özəllikləri seçirik. Əgər iş təcrübəniz varsa buradan seçirsiniz Work Experience hissəsindən. Nə üzrə işləmişsiniz? Məsəl üçün İpoteka şöbəsində məsəl üçün işləmişiksə burada şəhəri, ölkəni seçə bilərsiniz. İşlədiyiniz aralığı seçə bilərsiniz. Məsəl üçün daxil edək. Təxmini olaraq nə vaxt? Bitirdiyiniz hissəni seçirsiniz. İlə seçirsiniz. Əgər əlavə edəcəyiniz cümlələri varsa burada əlavə edə bilərsiniz və yaxud adi olaraq save hissəsinə daxil olaraq save edirik. Başqa iş təcrübəniz varsa Add Work Experience hissəsindən əlavə edə bilərsiniz. Qısa olaraq mən hamısını bir-bir keçirəm. Selection hissəsindən başqa bir özəllikləri daxil edirik. Sertifikatlar hissəsinə daxil olaq. Görək burada hansı tərəfdə yazılır. Sertifikatlar. Hələlik Digital Skills hissəsinə daxil olaq. Microsoft Office, Adobe Photoshop, başqa və s. istədiniz, əgər bacarıqlarınız varsa bura əlavə edə bilərsiniz. Yenə Add New Section hissəsinə daxil oluruq. Hansını istəni sıralamanı özünüz seçə bilərsiniz və yaxud burada yazdıqdan sonra sonradan yerlərini dəyişə bilərsiniz. Hobby hissəsini seçək. Drawing yazırıq. Yenə də hobby hissəsinə gəlirik.
Yenə əgər sizin hobiniz üçün əlavə edəcəyiniz cümlələr varsa burada əlavə edə bilərsiniz. Yenə add hobby hissəsinə daxil oluruq. Connect point coins. Save edirik. Çox uzatmaq istəmirəm. Yenidən başqa bir hissəyə keçək. Seçək başqa bir özəlliyi time management. Yenidən add edərək başqa bir özəlliyi seçə bilərsiniz. Teamwork. Yenə add edirik. Add new section hissəsindən seçək communication hissəsi strong communication yazaq. İstədiyiniz bir özəlinizi burada yaza bilərsiniz. Yenə add edirik. Başqa bir özəllik də yazaq. Buranı da save edirik. Başqa yerə hansısa bir özəlliyi əlavə edə bilərmi? Recommendation hissəsindən əgər tövsiyə məktubunuz və s. varsa, tövsiyə olunacağınız insan varsa burada əlavə edə bilərsiniz. Həmçinin sertifikatlar hissəsi də olmalı idi. Burada tam olaraq tapa bilmirəm. Project. Özünüz yaza bilərsiniz məsələn sertifikatlar hissəsini. Sertifikatların adını yaza bilərsiniz. Həmçinin burada izah edə bilərsiniz sertifikatı. Qısa olaraq yazaq. Yenə add hissəsindən başqa bir sertifikatınız varsa bura əlavə edə bilərsiniz. Həmçin burada başqa məsəl üçün by IWCF yazaq. Yəndən fil. Yenidən save edirik. Save edirik bunda. Branding and network. Working network. Həmçin burada verilmə tarixlərini də qeyd edə bilərsiniz. Qısa olaraq mən keçirəm. Bir dənə sertifikat əlavə edək. Verilmə tarixini də məsəl üçün qeyd edək. Bunu da əlavə etdik. Əgər əlavə edəcəyiniz başqa bir şey yoxdursa, next hissəsinə daxil oluruq.
açılmağını gözləyirik səhifənin. Burada bir neçə seçeneği buradan seçə bilərsiniz. Necə olmağını buradan seçə bilərsiniz. Next hissəsinə daxil oluruq. Burada CV-nin adını verirsiniz. Və ən sonda isə download hissəsindən CV-ni yükləyə bilərsiniz. Videomu bitirməmişdən də öncə bunu deyim ki, əgər videomuzu bəyəndinizsə və belə videoların ardına gəlməyini istəyirsinizsə, videomu bəyənməyi və hələ də kanala abunə deyilsinizsə, kanala abunə olmağı unutmayın. CV son olaraq belə bir CV-yə çevrilir. Dil bilikləri, təhsil, iş tədribəsi, bacarıqlar, hobbilər, başqa skillər, bacarıqlarımız, ən sonda isə sertifikat hissələri. Həmçinin sertifikatı əlavə edərək üzərində dəyişiklik edə bilərsiniz. CV-nizi əlavə edərək üzərində dəyişiklik edə bilərsiniz. Məsəl üçün, sertifikat hissələrini yuxarı əlavə edə bilərsiniz və s. Sol tərəfdə şəkilimiz, doğum tarixi, yaşadığımız yer, həmçinin telefon nömrənizi də əlavə edə bilərdiniz. E-mailinizi, LinkedIn profili və yaxud Facebook profillərinizi və s. əlavə etmək mümkündür. Bu qədər. Sonra izlədiyiniz üçün sizə təşəkkürlər. Yenə də saytı sizlərə göstərim.